Salam dəyərli izləyicilər, ABB Investin növbəti podkastına başlayırıq. Bugünkü mövzumuz Paşabankın IPO-sudur və qonaqlarımız Paşabankın Xəzinədarlıq Departamentinin direktoru Kamil Allahverdiyev və Moonwake Investment şirkətinin baş investisiya inzibatçısı Mansur Məmmədov. Xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Demək, ilk sualdan başlamaq istəyirəm. Yəqin ki, bir çoxları eşidib ilkin kütləvi təklif, IPO, bu prosesin izahatından başlamaq istəyərdim. Mansur bəy, IPO. Səhmlərin ilkin kütləvi təklifi nədir, nə üçündür, nə məqsədlə aparılır? İlk öncə kolleqalarımı görməyə çox şadam. Çox sağ olun ki, çağırdınız. Kamil, təbrik edirəm sizi. Xeyirli olsun. Çox sağ olun. IPO-vuz. İnşallah davamı gəlsin. IPO ümumiyyətlə Initial Public Offering şirkətin səhm vasitəsilə bazardan investisiyaların cəlb etməsi deməkdir. İnvestorlar üçün isə bu bir maliyyə alətidir, hansına ki investisiya edə bilər və şirkətlə bir yerdə, şirkət böyüməsində, şirkətin gələcək uğrunda iştirak edə bilər. IPO deməkdir. Təşəkkür edirik. Bildiyimiz kimi ABB-nin 2024-cü ildə IPO-sundan sonra artıq Paşabankın IPO-sunu biz müşahidə edirik, artıq başlayıb. Ümumiyyətlə 2 iri bankın son 2 ildə IPO etməsi, səhm bazarından kapital cəlb etməsi, bu artıq bir tendensiyaya çevrilir. Bununla bağlı nə söyləyə bilərdiniz Kamil bəy? Öncəliklə bir daha dəvətiniz üçün sizə təşəkkür edirəm. Sizləri bir yerdə olmaq istərdim, bir yerdə bu podkastda iştirak etmək bizim üçün çox sevindiricidir. Bəli, bizdə bir neçə il öncə ABB-nin ilk IPO-su keçirildi. Daha sonra ilk özəl təşkilat olaraq, ilk özəl bank olaraq bizim bu bazara gəlməyimiz düşünürük ki, sırf kapital bazarlarında daha böyük inkişafa, daha çox insanların bu bazara qatılmağına, iştirakçıların sayının çoxalmağına öz töhfəsini verəcək. Eyni zamanda bizim digər şirkətlərimiz üçün də, özəl şirkətlərimiz xüsusilə onlar üçün də bir yol açılımı olacaq və bizim ardımızca, bizim arxamızca bizim IPO-dan sonra daha çox şirkətlərimiz IPO vasitəsilə kapital bazarlarına açılımlarını edəcəklər. Bu yol davam eləyəcək və bazarda iştirakçıların sayı qeyd etdiyiniz kimi 2 yox, yaxın illər ərzində daha çox onlarla, yüzlərlə olan şirkətlərə çevriləcək və bazarımız hər zaman qibtə ilə baxdığımız Amerika bazarları, Amerika kimi bazarlara yaxınlaşacaq və ən azından bu yolda inkişafımızı görəcəyik. İnşallah. Mansur bəy, sizə sual vermək istirdim. Baxın, artıq 2 bank çıxdı. Niyə məhz bank, niyə məhz maliyyə sektoru IPO-ya çıxır Azərbaycanda? Yəni niyə real sektordan biz belə təşəbbüslər görmürük, daha çox maliyyə sektorundan görürük? Bu əla sualdır. Mən fikirləşirəm ki, banklar, sırf banklar bu korporativ tərəfdən daha mature, Azərbaycanda yəqin ki, yetkinlik səviyyəsinə çatan bir qurumlardır. Həm transparency tərəfdən, həm corporate governance tərəfdən yetkinliyə, maturityə çatan bir qurumlardır. Ona görə Azərbaycanda mən elə görmüşəm, qeyri-neft sektorundan danışsaq, maliyyə sektoru və banklar aparıcı sektor deyə bilərik, aparıcı sektorun təmsilçisidirlər və ona görə fikirləşsək kim hazırdır bizim iqtisadiyyatda bu IPO çıxmağa? Banklar ilk öncə. Banklardır, bəli. Aydındır. Amma istənilən halda bu IPO-ya çıxmaq, istər real sektor şirkəti olsun, istər maliyyə sektoru şirkəti olsun, bu çox mühüm və strateji qərardır. Kamil bəy, sizdən eşitmək istəyərdik. Yəni Paşabankı bu strateji qərarı məhz bu zaman qəbul etməsi nə ilə bağlı idi? Yəni nə sövq elədi ki, bank artıq ənənəvi olaraq depozit bazarından, istiqraz bazarından fərqli olaraq artıq səhm bazarına müraciət etsin və oradan kapital cəlb etməyə təşəbbüs göstərsin? Yaxşı, maraqlı sualdır. Bununla bağlı demək istədiyim ilk şey budur ki, bəli, bu uzun bir çəkən bir prosesdir. Bu prosesin IPO-nun olunması ilə bağlı ilkin bizdə diskussiyalar bank daxilində uzaq 2020-ci ildən başlayıb. 2020-ci ildə, 23-cü ildə, 24-cü ildə biz bu məsələni həm daxildə, həm konsultantlar vasitəsilə bir neçə dəfələrdən müzakirə eləmişik və bu yola başlamağın, hansı ildə eləməyin diskussiyaları aparılıbdır. Bunun üçün düşünürük ki, təşkilat müəyyən bir inkişaf yolu keçməlidir və biz özümüzün korporativ idarə etmə sistemlərinə, bankımızın daxili siyasətlərinə baxdığımızda həmin sırf yetkinlik dövrünün, şirkətin artıq növbəti korporativ idarə etmə sistemində növbəti stepinin
addımının artıq IPO olduğunu gördük. Bunun qənaətinə vardıq və sırf bundan sonra bu addıma getməyi qərarlaşdırdıq. Ondan paralel olaraq da bir şey vurğulamaq istəyirdim. Eyni zamanda burada bildiyiniz kimi 2024-26-cı illər ərzində Mərkəzi Bankın kapital bazarlarının inkişafı ilə bağlı da bir proqramı var. Həmin proqramla bizim bankın IPO-ya getmək yetkinliyinin üst-üstə düşdüyü anda biz artıq bu addımı atmaq qərarına gəldik və bir mövzunu burada diqqətə çəkmək istəyərəm. Bizim IPO etməklə bağlı olan məqsədlərlə, düzdür, Mansur bəy də bayaq qeyd elədi, şirkətlərin IPO vasitəsilə bazara gəlməyində ən önəmli səbəblərdən biri kapital artımı məsələsidir, likvidlik cəlbidir. Bizdə IPO-nun təməlində bu durmurdu. Ona görə də biz bunu düşünərək, uzun illərdə hazırlaşaraq o anda gəldik. Bildiyiniz kimi bizim hər yerdə vurğuladığımız kimi paylaşaraq böyüyək sloqanı altında bu IPO-nu da başlatmışıq. İlk ən böyük istəyimiz wealth sharing dediyimiz məsələdir, sərvətin bölüşülməsi və ikinci planda olan əsas məsələlərimizdən biri kapital bazarlarının inkişafı və üçüncü təbii ki dayanıqlı inkişaf. Bu üçünün vəhdəti bir yerə gəldiyində bu il IPO-nun olunması barədə düşündük ki, ən ideal düzgün vaxtdır. İcazənizlə mən bir-iki nə əlavə eləyim Kamil bəyin dediyinə. Paşa Bankın və o cümlədən ABB banka baxanda və onun maliyyə hesabatlarına baxanda ən kapitalizasiyası yuxarı olan qurumlardır bizim iqtisadiyyatda. Yəqin ki, ən ya da top 10-luğa kapitalizasiya üzrə olan bir şirkətlərdir. Və həm ABB bank üçün, həm Paşa Bank üçün yəqin ki, IPO hazırki durumda elə də böyük bir likvidlik, ya fayda, ya kapital böyüməsi üçün lazım deyildi. Lakin məncə bu kifayət qədər long term vision və thinking idi bu qurumlar tərəfindən. Kamil müəllim, siz düzəldin məni if I'm wrong. Çünki bu uzun bir prosesdir. IPO çox çətin, mürəkkəb çətin bir prosesdir və həm ABB bank, həm Paşa Bank bu prosesdən keçdi və o deməkdir ki, məsəl üçün sabah ya müəyyən bir vaxtdan sonra həm maraqlı bir menecmentda ya səhmdarlara ideya gələcək ki, biz M&A ilə məşğul olmaq istəyirik. Xaricdə bir bank almaq istəyirik ya da hansısa bir maraqlı layihə üçün vəsait lazımdır. O vaxtda həm ABB, həm Paşa Bank çox asan yolu ilə əlavə səhm yerləşdirməklə bazarda o vəsaitləri cəlb edə biləcək. Nəinki başqa şirkətə, hələ ki bazara çıxmamış şirkətlərə bu çətin olacaq və Kamil bəy dediyi kimi bu bir neçə il çəkən bir prosesdir. Banklar buna hazır oldu, elədilər və sabahsı gün nəsə bir maraqlı bir layihə olsa, investisiya eləməyə lazım olacaq. AI ilə bağlı serverlər almaq hamısı çox bir capital intensive bir venture-dır banklar üçün və şirkətlər üçün. Hər iki bank bunun üçün yol açdılar. Yəni artıq bazardadılar. Kamil bəy, mən bilirəm ki, siz bankın treasury'si kimi bu prosesin önündəsiz və bütün nə çətinliklər və investorlarla əlaqələr, bilirəm, kifayət qədər çətin bir amildir. Siz tərəfə gəlir və siz onu həll edirsiniz. Bu barədən hansısa bir maraqlı bir fakt bizə danışa bilərsiniz? Ümumiyyətlə bu prosesdə ən çətin məqamlardan hansı idi? Siz onu necə yoluna qoymusunuz? Gözəl və maraqlı sualdır Mansur bəy. Yes, dediyiniz kimi biz bu bazarda ümumiyyətlə IPO bazar, kapital bazarları bizdə yeni daha inkişaf mərhələsinə qədəm qoyduğu üçün bizdə bir tarixdən gələn istifadə olunan produktlar var və onların alternativi olan nisbətən bizdə yeni olan produktlar var idi. Bununla bağlı ilk gündən bəri, hətta bizim IPO-nu elan etməmişdən qabaq da biz çalışırdıq ki, müxtəlif kanallar vasitəsilə daha çox educational, təlimləndirici videolarla və ya kontentlərlə bu məsələyə toxunaq. Sırf depozit və səhmlər arasındakı fərqlər. Məsələn, bizim gördüyümüz ki, hansının üzərində ən çox çalışmalı olduğumuz, ən çox fərqlərini insanlarla bölüşməli olduğumuz məqam bu idi. Bir çox hallarda insanlarımız depozit və səhmləri bir-birinə müqayisə edərkən daha çox onlar arasındakı fərqə baxırdılar və eyniləşdirməyə çalışırdılar. İlk gündən, hətta dediyim kimi elan edilməmişdən qabaq belə ilk olaraq məqsədimiz, bizə olan challenge burada bu iki məhsulun bir-birindən tamamilə fərqli bir məhsul olduğunu insanlarımıza çatdırmaqla bağlıdır. Birində məşhuriyyətinin olması, əvvəlcədən müəyyənləşdirilmiş faizin olması, digərində isə siz şirkətin payçısına çevrilməyiniz, burada dividendlə bərabər eyni zamanda ikinci bazarda bayaq qeyd etdiyiniz kimi trading imkanlarının olması və produktların mahiyyət etibarilə bir-birindən fərqləndiyini bazar iştirakçılarımızla bölüşməyimiz, onlara çatdırmağımız bizim ən böyük challenge-larımızdan biri idi. Məsələn, çünki bizim investor bazarımız daha çox depozit üzrə
üzərindən formalaşmışdı. Bunu biz çalışırdıq ki, öncədən ən azından insanlarımızla bölüşək və depozitin və səhmin bir-birindən tamamilə fərqli bir instrument olduğunu göstərmək bizim üçün bir challenge olmuşdu və maraqlı bir proses idi. Çox gözəl. Mənim elə burada yaxşı belə deyək, ağlıma gəldi sual Mansur bəy. IPO emitentlər üçün artıq qeyd edilən çox çətin bir prosesdir. Bəli. Siz də bu barədə danışdınız. Uzun müddət hazırlıq prosesi getmişdi və s. Bəs investor prizmasından, investor tərəfdən biz baxsaq, Kamil bəy də bu barədə danışdı. Mən istərdim bilmək, yəni bu IPO-ya çıxan şirkətlərin, indi biz Paşa Bankın IPO-sundan danışırıq. Bu IPO ümumiyyətlə bir investisiya aləti kimi hansı kateqoriya investorlar üçün cəlb edici olmalıdır? Yəni institusional investorlar, fərdi investorlar, risk iştahası yüksək olan, risk iştahası aşağı olan, yoxsa necə? Bax bu barədə biraz məlumat verərdiniz. Ümumiyyətlə Azərbaycanda institusional investor təbəqəsi çox azdır. Demək olar ki, yoxdur. Oradan başlamaq lazımdır. Bizdə institusional investorlar əsasən banklar və sığorta şirkətləridir. Bizdə nə pensiya fonları, hələ ki, nə pensiya fonları, nə investisiya fonları, pay fonları, hedge fondları və s. hələ ki mövcud deyil. Bir tərəfdən əlbəttə bu bazarın likvidliyini, ümumi likvidliyini aşağı salır, amma həmçinin fərdi investor üçün bu unikal bir opportunity, bir imkan yaradır. İmkan ona ibarətdir ki, hər ölkədə bu baş vermişdi, hər iqtisadiyyatda bu baş vermişdi. Institusional investorlar bazara gələcək. Yəni onun başqa bir yolu yoxdur. Nə vaxt bu olacaq? 1 ilə 5 ilə 10 ilə bilinmir. Amma bu bir prosesdir. Hər iqtisadiyyat bu prosesdən keçib və biz o cümlədən o prosesdən keçəcəyik. Burada variant yoxdur. İndi investor üçün, fərdi investor üçün bu bir imkandır. Yəni belə bir saying var. First move advantage. Biz bilirik ki və görmüşük, institusional investorlar, xarici investorlar o cümlədən bazara gələndə bazarın ümumi kapitalizasiyası qalxır. Kapitalizasiyanın qalxması qiymətlərin qalxması deməkdir. Ona görə fərdi investorlar IPO-da iştirak edəndə və institusional investorlardan əvvəl bu proseslərdə iştirak edəndə bu first move advantage-dən yararlanırlar. Yəni bu səhmləri kifayət qədər ucuz əldə edirlər və institusional investorlar gələndə, institusional tələbat bazarda yarananda bundan faydalanırlar. Paşa Bankın IPO-sunun başlanması artıq elan olunmuşdu. Bir neçə gündür artıq investorlar sifarişlərini verirlər. Bu proses aktiv şəkildə davam edir. Mən istəyərdim bilmək ki, bu proses hansı vaxta qədər davam edəcək, nə vaxt bitəcək? Ümumiyyətlə prosesin təfərrüatları haqqında daha detallı məlumat verə bilərsiniz? Bəli, əlbəttə. Qeyd etdiyiniz kimi 13 aprel tarixində artıq bizim abunə yazılışı başlanmışdır və 12 may tarixinə qədər 12 may daxil olmaqla abunə yazılışı prosesi davam edəcəkdir. Prosesə 3 underwriter şirkətlə biz davam edirik. Baş underwriter kimi Paşa Kapital və underwriterlarımız kimi ABB Invest və Unikapital şirkətlərini biz buraya cəlb etmişik. İlk gündən ən böyük hədəfimiz bizim xüsusilə fiziki investorlarımız üçün ən rahat və qısa yoldan həmin öz təkliflərinin yerləşdirilməsi üçün şəraitin yaradılması idi. Düşünürük, inanırıq ki də buna nail olmuşuq. Hər üç tərəfdaşımızın eyni zamanda Paşa Bankın öz əpi vasitəsilə və bizim underwriterlərimizin öz əpləri vasitəsilə çox qısa bir müddət ərzində potensial səhmdarlarımız, investorlarımız öz təkliflərini yerləşdirə bilərlər. Bizim abunə yazılışı zamanında eyni zamanda fiziki yollardan da abunə yazılışı üçün təkliflər qəbul olunur. Həm Paşa Bankın, həm Paşa Kapitalın, həm Kapital Bankın ofislərində və bizim tərəfdaş banklarımızın ofislərindən. Qeyd etmək istəyirdim ki, proses 12 mayda qeyd etdiyim kimi yekunlaşacaq. Ondan sonra təklifləri toplanıb ümumi təklif formalaşdırılacaq və onun əsasında artıq yerləşdirmə baş verəcək və yerləşdirmə baş verdikdən sonra bildiyiniz kimi bunlar publik şəkildə elan olunacaq və həmin elan olunduqdan sonra isə artıq BFB vasitəsilə ikinci bazar ticarətinə başlanılacaq və potensial investorlarımız orada alışlarını və satışlarını edə biləcəklər. Burada bir dəqiqləşdirici məlumat istirdim alım sizdən. Yəni istənilən investor qeyd etdiniz artıq tam elektron şəkildə rəqəmsal formada öz sifarişlərini yerləşdirə bilərlər. Bu 12 may tarixinə qədər vəsaitlərə səhv etmirəmsə müəyyən qədər, yəni vəsaitlər bloklanır, qalır ta ki bu yerləşdirmənin nəticələri elan olunana qədər. O vaxta qədər deyəsən hətta müəyyən qədər faiz gəlir də əldə edə bilirlər o vəsaitin banklarda saxlanılmasından. Düzdür Kamil bəy? Bəli, düz vurğuladınız. Biz bizim öz potensial investorlarımızın maraqlarının qorunması və likvidliklərindən daha da gəlirin əldə edilə bilmələri üçün həmin o bloklanmış müddət ərzində onların vəsaitlərinə illik əsasda 5% overnight tətbiq edilməsini nəzərdə tutmuşuq və hazırda o proses davam edir. Çox gözəl.
Burada yəni aydın məsələdir ki, biz indi səbirsizliklə sifarişlərin toplanmasının bitməsini gözləyirik. 12 may tarixində artıq bitəcək və artıq sifarişlər kitabı bağlanacaq. Bundan sonrakı mərhələ, yəni artıq bildiyim qədər Paşa Bankın səhmləri Bakı Fond birjasında listinqə alınıb və onların təkrar bazarda həyatı başlayacaq. Mansur bəy, bu barədə istəyərdim sizdən eşidim. Bəli. Biz bu ABB IPO-sunda IPO zamanı gördük. Ümumiyyətlə canlı təkrar bazar çox vacibdir. Vacibdir. Belə bir price discovery deyilən bir proses var. Qiymətin aşkarlanması. Bəli. Hardakı şirkətin düzgün bazar tərəfindən qiymətləndirilməsi baş verir. Və təkrar bazar onun bir partıdır, belə deyək. Ona görə canlı təkrar bazar bu qiymətin aşkar olması üçün çox vacibdir, çox vacibdir. Və biz gördük ki, bu ABB bu proses market maker vasitəsilə təkrar bazarı kifayət qədər canlı saxladı və saxlayır və doğrudan da biz görürük ki, hardasa qiymət stabil, müəyyən bir həddən aşağı düşmür. Hansısa bir həddə düşəndə biz görürük ki, orada daimi olaraq alışlar gəlir və belə bir qiymət floor yaranır. Eyni qaydada mən gözləyirəm ki, inşallah Paşa Bankın IPO-su da uğurlu olacaq və təkrar bazar mexanizmi, market maker mexanizmi tətbiq olunacaq orada ki, qiymət hansısa bir minimum həddi o tərəfdə market maker tərəfindən saxlanılsın. Bu çox vacib bir amil olacaq. Çünki fikirləşsək ki, uğurlu IPO nə deməkdir? Dünyada definition, yəni uğurlu IPO o deməkdir ki, səhmlər yerləşdirmədən sonra qiymətdə qalxır. Bu uğurlu IPO deməkdir. Ya da ən azı düşmür hansısa bir səviyyədən. Uğurlu IPO-nun definitionu odur. O nəyə görə bu vacibdir? Nəyə görə vacibdir ki, investorlar gəlsin, sırf IPO-da iştirak eləsin? Uğurlu IPO o deməkdir ki, bundan sonra bazara çıxan şirkətlər eyni qaydada onların səhmləri yerləşdirməsindən sonra qiymətdə qalxacaqlar. Onlar düşsə IPO-dan sonra investorlar görəcəklər ki, mən gələ IPO-da iştirak eləməzdim. Mən gözləyim ki, şirkət IPO prosesindən keçsin, ilkin yerləşdirmə baş versin, qiymət düşsün, sonra mən girim bazara və o səhmləri alım. Ona görə çox vacibdir ki, qiymətlər artsın. Bu çox həddindən artıq vacibdir. Siz market maker haqqında qeyd etdiniz. Mən istərdim ki, sadə dildə market makerin funksiyanı alır. Kimdir market maker? Bu fərdi şəxslərdir, şirkətlərdir. Yəni bunların missiyası nədən ibarət? Bazarda rolu. Bəli, əla sualdır. Market maker bir funksiyadır. Yəni o texniki olaraq hamı ola bilər market maker, amma market maker olmaq üçün sizdə bir likvidlik olmalıdır. Siz o likvidliyi daimi olaraq bazara çıxartmalısınız və hansısa bir həddə qiymətli kağızın qiymətini saxlamalısınız. Satıcı gələndə o qiymətlə, müəyyən bir qiymətlə bunu almalısınız. Ya da alıcı gələndə təmin etməlisiniz ki, bu alıcı bu səhmləri ala bilsin. Təşəkkür edirəm. Kamil bəy, növbəti sualım sizədir. Siz Paşa Bankın potensial investorlarla danışdınız. İnvestor ilk növbədə Paşa Bankın səhmlərini alarkən, yəni hansı məqamlara diqqət eləməlidir? Yəni nə əsasda, yəni bunun qərarına hansı faktorlar təsir etməlidir sizin fikrinizcə? Düşünürəm ki, insanlar səhmlərə invest edərkən ilk öncə onlar şirkətin gələcəyinə, biznesin gələcəyinə invest edirlər. Çünki səhmdar olmaq nə deməkdir? Həmin şirkətin ortağına çevrilmək, payçısına çevrilmək deməkdir. Siz bir şirkətin, bir biznesin payçısına çevrilərkən sözsüz ki, onun gələcəyinə inandığınız üçün həmin şirkətin payçısı olursunuz. Bu eyni zamanda elə Paşa Bank üçün də keçərlidir. Yəni bizim potensial səhmdarlarımız, yeni investorlar Paşa Bankın səhmlərinə invest edərkən daha çox şirkətin gələcəyinə invest edirlər. Onların şirkətin gələcəkdə yarada biləcəyi dəyərə invest edirlər. Sözsüz investisiya qərarı alınarkən keçmişə də nəzər salınır. Şirkətin, biznesin maliyyə göstəricilərinə, biznesin daşıdığı risklərə, şirkətin risklərinə, bunlar hamısı analiz zamanı göz önündə saxlanılmalıdırlar. Paşa Bankın uzun illər ərzində maliyyə göstəriciləri, biznesin inkişafı, biznesdə yaratdığı dəyərlər, bunlar hər kəsin göz önündədir və bunlar nəzərə alınaraq eyni zamanda şirkətin gələcəyi ikisi bir fonda birləşdirilərək potensial investorlar həmin şirkətin səhmlərinə, yəni bizim halda Paşa Bankın səhmlərinə investisiya edəcəklər. Aydındır. Çox sağ olun. Kamil bəy risklərdən danışdı. İstəyərdim siz o mövzuda biraz daha dərindən cavab verərdiniz. Bəli, risklər barədə ümumiyyətlə kapital bazarda əməliyyatlar riskli sayılır. Ən riskli olanlardan biri isə səhmlərə investisiyalardır. Ona görə investorlar bu barədə həmişə fikirləşməlidir. Hansı riskləri götürürlər? Çünki səhmlər istiqrazdan ya da depozitdən fərqli olaraq onlarda tədavül müddəti yoxdur. Sizdən texniki olaraq bu səhmləri geri heç kim almasa, sizə heç kim söz verməyib ki, o pul sizə qaytarılacaq. Ona görə bu ən riskli
ən riskli bir category of investment, səhmlərə investisiyalar. Yəni onu həmişə nəzərdə saxlamaq lazımdır. İndi fərdi investor həm maliyyə hesabatı oxuya bilər, əgər bacarır onu oxumağı. Bacarmırsa və mütləq bu sektorun professionallarından məsləhətləşməlidir. O cümlədən bizim bazarda məsləhət lisenziyasına malik olan investisiya şirkətləri var. O cümlədən ABB Invest, Başa Kapital, Unicapital. Onların mütəxəssislə danışaraq ümumiyyətlə başa düşmək, nə risklər var, səhmi alsa sata biləcəkmi yoxsa yox. Yəni bu çox vacib bir amildir. Həmçinin investor həmişə fikirləşməlidir. Okay, mən maliyyə hesabatını oxuya bilirəm, mütəxəssislə danışa bilirəm, amma hər şey ola bilər bazarda. 2008-ci, 2009-cu ildə olan böhran ya 2022-ci ildə dünya bazarlarında olan böhran, bu Covid-la bağlı və post-Covid olan krizis. O cümlədən keçən aprel dünya bazarlarında olan bazarlar 25% düşmüşdü pikdən. Yəni bu kimi risklər bizə də təsir göstərir. Ona görə investor həmişə bu riskləri nəzərə almalıdır və səhmlərə ancaq o investisiya öz vəsaitini o faizinə ayırmalıdır ki, hansını ki itirə bilər. O çox vacibdir. Əgər risk tolerance ona deyirlər, risk iştahı onda çox aşağıdırsa və o məsəl üçün 10% səhmlər qiymətdə düşdü, qaçacaq, çalışacaq ki, hardadır mənim pulumu qaytarın. Səhmlərdə o yoxdur. Və əgər investorda 10%, 20%, hətta 40% kimi düşüşə tolerance yoxdur, bu investor səhmlərə investisiya etməli deyil. Bu birmənalıdır. Təşəkkür edirəm Mansur bəy. Kamil bəy, növbəti sualım sizədir. Mən bilmək istirdim. Yəni səhmlər ilkin bazarı, yəni bu hal-hazırda ilkin bazarda yerləşdirilir, ilkin kütləvi təklif, IPO gedir, abunə yazılışı və daha sonra təkrar bazarda da bunun ticarəti olacaq. Yəni bu iki proses arasında əsas fərq nədən ibarət? Yəni vəsaitlərin yönləndirilməsinə. Yəni ilkin bazarda vəsaitlər birbaşa emitent tərəfindən əldə olunur. Təkrar bazarda bu investorlar bir-biri arasında ticarət ilə. Bu proses barədə biraz danışardınız? Bəli, bu da gözəl bir sualdır. Burada texniki olaraq bir neçə fərq var aralarında. IPO zamanı abunə yazılışı dövründə vəsaitlər kitab yığılır. Həmin allokasiya baş verdikdən sonra həmin vəsaitlər IPO-nu etmiş şirkətin balansında kapital olaraq onun balansına keçmiş olur. Yəni digər sözlərlə kapital artımı baş verir. İkinci bazarda isə artıq investorlar arasında bu həmin şirkətin özü deyil də tələb və təklif formasında. Yəni bir investor, bu fərdi və ya hüquqi bir şəxs ola bilər, satır, digəri isə onu alır. Bu artıq likvidlik həmin iki investorun arasında gedir. Burada artıq şirkətin özü iştirak etmir. Aydındır. Mansur bəy, bu təkrar bazarda siz artıq qeyd etdiniz, market makerlərin iştirakı qiymətə çox böyük təsir edir. Ondan sonra aydın məsələdir, tələb, təklif və sair faktorlar. Mən istəyərdim ki, burada ümumiyyətlə bir qədər digər aspektdən baxsaq. Ümumiyyətlə şirkətin özünün maliyyə göstəriciləri, növbəti mərhələdə açıqlayacağı hesabatlar da həmçinin onun bazar qiymətinə bilavasitə təsir edir. Yəni hansını ki biz xarici bazarlardan daim izləyirik, şirkətlər maliyyə hesabatlarını açıqlayırlar və mən deyərdim ki, ən ciddi təsir o göstərir. Azərbaycanda bu proses sizcə effektivliyini göstərəcəkmi? Məncə kifayət qədər effektiv olacaq. Çünki Azərbaycanda xarici bazarlarda 2 dənə böyük bir faktor səmin və ümumiyyətlə maliyyə alətinin qiymətinə təsir göstərir. İlk öncə siz necə vurğuladınız, bu şirkətin maliyyə vəziyyətidir, necə bu develop olunur, hara gedir şirkət, əlbəttə, və bazarın özü. Bazarda baş verən proseslər, sektorda baş verən proseslər, geopolisi və s. kimi məsələlər hamısı aktivlərin qiymətinə təsir göstərir. İndi Azərbaycanda bazarın ümumiyyətlə dərinliyi çox bir təəssüflər olsun dayazdı. Hələ ki dayazdı. Ona görə burada və xarici investorların bazarda olmaması ya da çox az olmasından ümumiyyətlə bu dünyada baş verən, bazarlarda baş verən proseslər bizim bazara elə də böyük təsir göstərmir. Göstərir, amma elə də böyük deyil. Ona görə səhmlərin qiyməti bizim bazarda sırf emitentin, bankların maliyyə durumundan asılı olacaq. Yəni hansısa bir emitent, Paşa Bankdan mən demirəm, ABB-dan demirəm, ümumiyyətlə vurğulayım. Hansısa bir emitent əgər hansısa bir çox güclü bir maliyyə dövriyəni bitirəndən sonra qərar verəcək ki, həmişə mənfəətin 10%-ni divizyon şəklində paylayırdı. İndi çox güclü bir il oldu şirkətdə və səhmdarlar qərar verdi ki, biz 50% dividend paylayacağıq. Belə bir fakt olsa, qiymət əlbəttə dəyişəcək, qalxacaq. Ya da başqa bir, o birisi tərəfi var. Çətin il oldu hansısa bir səbəbə görə və səhmdarlar və şirkəti idarə edən qurum fikirləşir ki, biz dividendləri verə bilmərik çünki il çox çətin olub, vəsait
özümüzə lazımdır. Belə bir məqam baş versə, səhimin qiyməti yəqin ki düşəcək. Təşəkkür edirəm Mansur bəy və yəqin ki bir çoxlarını maraqlandıran və hətta deyim bir qədər narahat edən məsələ vergilərlə bağlıdır. Səhmləri əldə edən bir investor, sıravi bir vətəndaş, fiziki şəxs hansı vergiləri ödəməlidir, hansı formada və necə bu baş verir? Suala biraz daha geniş prizmadan cavab vermək istəyərdim. Bildiyiniz kimi insanlar, investorlar səhmlərə investisiya edərkən iki növ gəlirdən faydalana bilirlər. Bunlardan biri şirkətin əldə etdiyi mənfəətdən dividend şəklində ödənilmiş faizlər, digəri isə həmin səhmlərin ikinci bazarda potensial ticarətindən əldə oluna biləcək gəlirlər. Biz dividendlərin üzərinə fokus olsaq əgər, bəli, hazırda səhmdarlar əldə etdikləri dividendlərdən heç bir vergi ödəmirlər. Bu isə hər zaman müqayisə olunan dividendlər və depozitlər prizmasından məsələyə baxdığımızda həmin sırf dividendlər üzrə daha üstünlüyün olduğunu göstəricisidir. Çünki bildiyiniz kimi hazırda biz depozit yerləşdirərkən əldə etdiyimiz gəlirlərdən vergi ödəyirik, dividendlərdən isə həmin vergi hazırda ödənilmir fiziki şəxslər tərəfindən. Çox gözəl bir xəbərdir. Belə dəyərli izləyicilər, biz bu gün Paşa Bankın IPO-sundan danışırdıq. Mən bir daha xatırlatmaq istəyirəm ki, proses hələ davam edir. Paşa Bankın səhmlərini əldə etməyə niyyəti olan investorlar bunu 12 may tarixinə qədər həyata keçirə bilərlər. Artıq həmkarlarım tərəfindən qeyd olunduğu kimi prosesdə 3 investisiya şirkəti iştirak edir. Baş underwriter qismində Paşa Kapital investisiya şirkəti, ABB Invest investisiya şirkəti və Unikapital investisiya şirkəti. Bu üç şirkətdən birinə müraciət edərək siz Paşa Bankın ilkin kütləvi təklif üsulu ilə yerləşdirilən səhmlərini əldə edə bilərsiniz. Ümid edirəm bir çox suallara burada biz aydınlıq gətirə bildik. Mən bir daha qonaqlarımıza və dəyərli ekspertlərimizə təşəkkür eləmək istəyirəm. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun.